Mən salam yoldaşlar. Bugün inamlara baxacaq, inam tayplara. İnamlar ümumiyyətcə nədir, nə üçün istifadə olunur? İnamlar bir klassifikasiyon bir şeydirlər. Amma əslində biz inamlara bir data type deməliyik də. Amma inamları biz klas kimi istifadə, klas əvəzi istifadə edirik. Bunlara necə deyim? Konstant dəyişənlər, elə bir konstant feedləri məhz inamın içində istifadə edə bilirik. Məsəl üçün, biz inamların içindəki olan dəyişənlərə nəyimiz misal gətirə bilərik? Söhbət konstant dəyişənlərdən gedir də. Tutaq ki, deyək ki, fəsillər olsun, yaz, yay, payız, qış, sonra rənglər olsun, nə bilim, sonra ola bilər bu nə deyirlər, səmtlər olsun da, şimal, cənub, şərq, qərb, bunlar olsun bu formada. Yəni bunların heç biri dəyişmir deyə, hamısı konstantdır deyə. Biz bunları inam type kimi istifadə edə bilərik. Həmçinin saydıqlarımdan ziyadə olaraq, əlavə olaraq siz inam type-larınızı da, inam konstantlarınızı da yaza bilərsiniz. Yəni şərt deyil ki, mən dediklərim olsun. Birazdan olsun nümunə gətirək, nümunə çəkəcəyik hamısına aid. Demək, inam type-lar JDK 1.5-dən sonra gəldi. İnamlar özlərini elə bir ki, klas kimi aparırlar. Yəni, klaslara çox oxşuyurlar. Niyə çox oxşuyurlar? Çünki onların da konstruktor olur. Onların da içində elə bir ki, metodlar olur. Falan bu qaydada. İnamların elan olunması bu şəkildədir. Bir dənə inam yazıb, inamınızın adını yazırsınız. Məsəl üçün, my inam deyirəm bu şəkildə. Yəni, klasda da klas yazırdıq. Prosta burada inam yazırıq bu formada. İnamda belə bir qayda var ki, inamlar heç bir klasdan ekstensiya edə bilməz bu formada. Deməli, inamlar heç bir klasdan ekstensiya edə bilməz, amma ki, interfeyslərdən implement edə bilər. Yəni ki, tutaq ki, list interfeysindən implement edə bilər və yaxud burada istənilən tutaq ki, list iterator bundan implement edə bilər. Əlbəttə ki, metodlarını bu zaman implement eləməlidir. Bu formada. İnamlarda deməli belə bir şey var ki, inamların içində biz konstantlar yaradırıq, yəni dəyişənlər yaradırıq və bu deməli bu yaratdığımız dəyişənlər, tutaq ki, mən deyirəm bura həftənin günləri, Monday, Tuesday, Wednesday falan filan, bunların hamısı fikir versə capital letter, yəni hamısı böyük hərflə yazmışıq. Burada name convention olmasın deyə, tutaq ki, məsələn, gəlib burada da mən bir dənə string name yarada bilərəm. Burada da bir dənə name yaratsam, bu zaman bununla bu konflikt verə bilər. Ona görə də bunun hamısını böyüklə yazırıq bu formada. Ona görə hamısı böyük hərflə yazılmalıdır. Deməli, bu qaydada inamların bəzi prinsiplər var ki, məsələn, və üstünlükləri var ki, bunlara nəyi misal gətirə bilərik? Məsəl üçün, inamlar type safety-ni artırır bizim üçün, yəni tipin təhlükəsizliyini. Daha sonra switch case-də, yəni conditional statement-lərdə rahatlıqla istifadə oluna bilir. Biraz öncə dediyim kimi, klaslar kimi özün konstruktoru və konstruktorlar və metodlar ola bilir. Daha sonra yenə biraz öncə dediyim kimi, extensiya edə bilmir başqa klasları, amma implement edə bilir interfeysləri bu qaydada. Deməli, indi gəlin bir dənə inamlara aid nümunə yazaq. Burada, məsəl üçün, sürətli şəkildə başlayaq. Ta ki, burada fəsillər olacaq. Bir dənə season adlı inam yaradıram və bunun içində yaradıram yaz, yay, payız və qış, winter bu formada. Və bu, axırıncı, elə bil ki, inam yaradarkən, inam konstantları yaradarkən, feedlər yaradarkən, axırıncı dəyişənin sonuna semikolon, yəni nöqtəli vergül qoysaz da olar, qoymasaz da olar. Yəni bizə bir xəta verməyəcək. Amma qoymaqda fayda var. Okey, indi inamı yaradıram bu formada. Və bu, gəlin inamın içindəki bu feedləri çapa verək. Məsəl üçün, bu niyə bilərik? Ayrı-ayrıqla çapa da verə bilərik, fora da sala bilərik. Fordan istifadə edək. Deyirəm ki, mən nəyi fora salacam? Season inamın içindəki values-lar. Bu values metodu nə işə yarayır? Gəlin yazaq ən birinci, deməli bu formada. Values metodu deməli nə edir?
values metodu geriyə bir array qaytarır və o array-in içində nə olur? O array-in içində inamın içindəki konstantlar olur. Yəni ki, qısaca desək necə? Tutaq ki, bu bizə geriyə bir array qaytaracaq values metodu və bunun içində nə olacaq? Values metodunun içində bir dənə array olacaq. Bu array-in içində spring, summer, fall və winter. Bu forma, bu formada bir array olacaq. Və mən deyirəm ki, hər biri bir season olsun. Bu formada və bunun referansı əlbəttə ki, season-dır. Və mən burada nə edirəm? Deyirəm ki, system.println season-ı çapa ver. Yəni, indi run eləyək. Bu, gəlib bu array-i for-a salacaq və hər bir elementi çapa verəcək. Gəlin, run eləyək. Ok, run elədik və uyğun dəyərlər gördüyünüz kimi çapa verildi. Bundan başqa values metodundan əlavə deməli bəzi metodlarımız var. Buna ordinal metodu aiddir. Bu ordinal metodu nə işə yarayır? Konstantın indeksini geriyə qaytarır. Məsəl üçün nə deməkdir? Tutaq ki, mən desəm ki, Spring'in indeksi 1'dir. Çünki array mexanizmindən işləyir. Spring 0, özür istəyirəm, Spring 0, Summer 1, Fall 2, Winter 3. Yəni bunların indeksləri bu formada olacaq. Gəlin, indi onu da yoxlayaq. Məsəl üçün, mən deyirəm ki, System.println Season içindəki bu arada Value of metodu var. Bu Value of metodu nə edir? Onu da yazaq. Value of metodu konstantın dəyərini qaytarır. Yəni ki, bu nədir? Bu bir konstantdır. İnamın içindəki konstantdır. Bu həm də bir dəyərdir. Bu dəyər spring dəyəridir. Bu da bir konstantdır. Bunun dəyəri samədir. Bu formada. Bunlar heç bir şeyə mənimsədilməyib. Mən deyirəm ki, mən geriyə spring dəyərini qaytar. Spring dəyərini qaytar. Bundan başqa nə ilə? Summer qaytar. Amma ki, mənə summer-ın indeksini qaytar. Nokta ordinal desəm mənə bunun indeksini verəcək. Həmçinin bunu. Məsəl üçün winter deyək. Bu formada run eləsək ekrana deməli burada çıxacaq spring. Burada çıxacaq summer. Summer-nin indeksi nədir? 1. Burada isə winter. Winter nədir? 3 bu formada. Yəni deməli bunu run eləyək. Ok, yoldaşı, run oldu. Burada gördüyünüz kimi bu yuxarı çıxaq. Bunu hamısını forun içində yazmışıq. Ona görə ümumiyyətcə mən bunu buradan alıram. Atıram forun qırağına. Bunu silirəm. Çünki fora ehtiyacı yoxdur. Yenidən run edək. Ok, run oldu və burada gördüyünüz kimi spring söz çapa verildi. Daha sonra 1, daha sonra 3. bu qaydada nəticələrimiz çapa verildi. Deməli, yoldaşlar, fikir verirsinizsə, biz bunu əsas public klasımızın içindən çağırmışıq bu inamı. Amma biz bundan əlavə olaraq bunun içində də bir public static void main yaradıb, onun içində də bu əməliyyatları yerinə yetirə bilərik. Yəni, inamlarda belə bir şey mümkündür. Daha sonra inamlarda dedik ki, bunlar hamısı bir konstantdır, həmçinin dəyərdir bunlar. Bundan əlavə olaraq, biz bunun elə bil ki, konstruktoruna müxtəlif dəyərlər də mənimsədə bilərik. Bunun üçün əlbəttə ki, inamların konstruktorunu yaratmaq lazımdır. Məsəl üçün deyirəm, season-ın konstruktorunu yaradıram. Bunun üçün deyirəm ki, bir dənə string tipində name dəyişən düşəcək və bizdən istəyir ki, bunların konstruktoruna nəsəl string mənimsədək. Məsəl üçün, bu yaz olsun, bu olsun yay, bu olsun bu olsun deməli payız, bu da olsun qış. Bu qaydada və burada tutaq ki, deyirəm ki, private string name olsun və bunun içində deyirəm ki, this.name bərabərdir name-ə.
Yəni ki, bu this name-i, yəni bu name-i gəl konstruktor ötürdüyüm dəyərə mənimsət. Prinsip bu qədər. Daha sonra nə edəcəm? Burada bir dənə public static void main yaradıram. Və bunun içində fora salıram bunu. Yəni season is season.values deyirəm. Bu formada və system.println deyirəm. Birinci S-ə çaba verirəm. Yəni hər bir inamı, baxın bu qaydada spring, summer, fall, winter bunu çaba verirəm. Plus deyirəm. Bir dənə boşluq buraq. Bir dənə nəyi çaba ver? S-in içindəki neyimi çaba ver? Bu zamanda bunun içindəki dəyərlər yaz, yay, payız, qış. Bu formada dəyərlər çaba veriləcək. Çünki biz gəlib bu neyimi buna mənimsə etdik burada. Bu formada indi gəlin bir dənə bunu run eləyək baxaq. Okay, run oldu proqramımız. Gördüyünüz kimi spring, summer, fall və winter sözləri uyğun olaraq S-ə gəldi düşdü və S nöqtə neymi yaz, yay, payız, qış konstruktora göndərdiyimiz dəyərlər düşdü. Bu belə. Daha sonra uşaqlar, deməli biz inamların obyektini yarada bilmərik. Məsəl üçün mən bu formada gəlib new season deyə bilmərəm, yəni obyektini yarada bilmərəm. Üstə gətirəndə görürsüz, yazır ki, inam types cannot be instantiated, yəni ki, obyektini yarada bilməzsin. Bu səbəbi nədir? Bu səbəbi odur ki, inamların default olaraq, yəni sumaya görə konstruktoru private-dır. Biz də bildik ki, private konstruktor olan bir klasın obyektini heç cür yarada deməli bilmərik. Deməli, son bir deməli, kiçik bir dənə elə belə application yazıq. Deməli, nə edirəm? Burada tutaq ki, bir dənə həftənin günləri olsun. Bunu da dəyişirəm, edirəm days. Deyirəm Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday və Sunday. Bu qayda həftənin günlərini yazdım. Və nə edirəm? Burada elə bil ki, gəlib switch-dən istifadə edərək, istifadəçidən bir dənə konsoldan dəyər girməsini istəyəcəm. Və əgər o girdiyim dəyər bunlardan birinə bərabərdirsə, həmin o konstantı, yəni ki, inam type-ı ekranı çapa verməyə çalışacağım. Bunun üçün də scanner klasından istifadə edirəm. New scanner deyirəm. Deməli, deyirəm system.in. Daha sonra deyirəm ki, days day bərabərdir scan.nextline casting tələb eləyəcək. Castingimi eləyirəm. Daha sonra deyirəm ki switch, əslində burası o yazırdıq, yoxsa sıcı yazırdıq, nəsə onun bir qısa yolu var idi, neysə switch yazıram. Deyirəm ki day-i sal switch-ə. Əgər deyirəm ki bu day, bu day deməli bərabərdirsə Monday-ə. Bu niyə stringdədir? Mənə çatmadı. Bu stringdə olmamalıdır. Bu normal belə olmalıdır. Əgər case Monday-sə deyirəm system.println Monday sözünü çapa ver. Və bunu kopyalayıram. Bu formada. Bura deyirəm. Əslində buradan kopyalaya bilərik. Bura deyirəm Tuesday. Bura deyirəm Tuesday, Wednesday, Thursday, Friday, ən sevdiyim şey copy paste. Burada Sunday edirəm. Okey. Və hər birinin arasında break qoyuram ki, əgər şərt ödənərsə sonraki case-ə keçməz. Bu formada eləyək. Sonuncuya qoymağımıza ehtiyac yoxdur. Burada default da yaza bilərik. Ona ehtiyac yoxdur hazırda. Okey. Gəlin indi run eləyək, yoxlayaq. Deməli, yoldaşlar, proqram run oldu. Bizə bir dənə dəyər girməyimizi istəyir. Məsəl üçün, mən daxil edirəm Friday. Gördüyümüz ki, Friday daxil edirəm. Gəldi, bura düşdü. Gördü ki, bu Friday deyil, bu da Friday deyil, bu da deyil. Amma gəldi, düşdü bura, gördü Friday. Həqiqətən də Friday bərabərdir. Ona görə Friday sözünü ekrana çapa verdi. Bu qayda. Mən uyğunsuz bir şey yazsaydım, gəlib default-a düşəcəkdi.
O da əgər yazsaydıq. İnamların istifadəsi bu qaydada yoldaşlar. Gələn dərsdə görüşərik. Hələlik.